Gərək Allaha söykənəsən, ondan başqa heç nəyə söykənməyəsən. Nə cavanlığıza söykənin, nə sağlamlığıza söykənin, nə mülküzə, nə gözəlliyinizə söykənin, nə kresloya söykənin, nə dosta, nə tanışa söykənin. Bu söykənmək insanı istiraba salır. Filan yerdə mənim adamım var, o məsələni həll eləyəcək. Allah istəsə qarışdırmaq, istəsə aləmi bir-birinə vurmaq, ixtiyar onun əlində. İxtiyar onun əlindədir. O vaxt söykəndiyin hər şey aziz qalıb sənə baxacaq. Sən də problemlərin içində olacaqsan. Nə qədər axsaqqallar təsdiq eləyər, həyatda belə ibrətlər olur. Bir günün içində hardan hara düşüb adam. Heç hər şeydən məhrum olur. Heç kəs kömək eləyə bilməyir. İnsan o vaxt ayılmasın ki, söykəndiyi hər şeyi Allah aciz eləsin qabağında göstərsin ona. O vaxt ayılmasın. Elə əlində olan zaman söykənməsin. O vaxt ki, aciz-aciz dayanıb sənə baxırlar, onda ayılmaq gecdir. Yenə də rəhmətdir, yenə də onda ayıl. Amma o vaxt ki, hər şey sənin ixtiyarındadır. Çoxlu söykənəcəyin var, hamısını atırsan kənara, deyirsən, mən bir qüdrətə söykənirəm. Bir qüdrət arxalanıram. Allah bəzən özü söykəndiyimiz şeyləri bizdən alır. Bilirsiniz niyə görə? Görür ki, bədbəxt oluruq biz. Bu qəlb ki, 100 yerə şaxələnib, 100 istiqamətə yönəlib. Bilir ki, bu qəlblə yaşasa, hara gedib çıxacaq insan. Ona görə Allah görürsən ki, bütün söykəndiyimiz şeylərdən bizi məhrum eləyir. Biz görürük ki, ayaq üstə dayana bilmirik, yıxılırıq. Və deyir ki, gərək sənə arxalan. Allah bunu istəyir, yaratsın bizdə. Bəzən bütün söykəndiklərimizi çəkir kənara, biz yerə yıxılırıq. Mənəvi baxımdan əzilirik. Nəyi demək istəyir? Bəndəsin yaradıb onu alçaltsın, xeyr. Demək istəyir, mənə söykən, mənə arxalan. Mən varam, mən kifayət eləmirəm. Mən sizin üçün bəs eləyirəm. İnsan Allaha arxayın olsa, onun tədbirinə tapışırar həyatını. Çalışar, amma deyər ki, tədbir sənindir. Sən tədbir tök, mən də arxayın ol. Sənin qəzavı qədər və tabiyyəm. Səndən mənə ziyan gəlməz. Mən arxayınam. Səndən xatircəm sözü çox işlənərdi qabaq. İndi daha işlənmir bəzi sözlər. Xatircəm ol, deyirdilər. Gənclər bəzən bu sözləri bilmir, keçmişdə çox işlənərdi. Xatircəm olsun insan, Allahdan arxayın olsun, aram olsun. İnsan Allahdan arxayın olsa, hər vəziyyətdə ondan razı olur. Hər vəziyyətdə. Allahdan razı olmağın qaynağı budur ki, insan Allaha etimad eləsin. Allahı qəbul eləsin, iman gətirsin. Allaha söykənməyən insan məlumdur ki, dar vəziyyətdə, başqa şeylərə söykəndiyi halda, o söykənəcək şeylər əlindən çıxanda dava salacaq Allah. Etiraz eləməyə başlayacaq, deyinəcək. Problem zamanı razı olmaq üçün gərək aram vəziyyətdə, yəni hər şey sənin xeyri olan zaman Allah arxalanasan. Ki o, başqa şeylərə söykənməyəsən ki, söykənəcəyin əlindən keçən çıxanda narahat olasan. Və insan əgər razılıq halında olmasa, Allaha etimad eləyərək yaşamasa, vallahi ki, nə ibadətinin xeyri var, nə salih əməlinin, nə xeyir işinin xeyri var. Bir dənə misal deyim sizə, keçmişdə də demişəm, bir adamın məsələn bir övladı, yaxud da bir işçisi, hər kim olursa olsun, nəzər üzə gətirin, təsəvvür elə ki, sənə etimad eləmir. Sənin üçün iş görür. Söz deyirsən, gedir eləyir, amma deyinə deyin eləyir, narahat halda eləyir, ah, uf, çəkə-çəkə eləyir. Onun işinin sizin üçün nə qədər dəyəri var? Heç bir dəyəri yox. Qaşqabaqla, ah, ufla, nalə ilə, narazılıq, narazı halda sənin sözü və əməl eləməyinin nə qədər qiyməti var? Hey deyinə-deyinə iş görsə sənin üçün, sənin sözləri icra eləsə. Önəmli olan bizim üçün, onun bizim üçün gördüyü iş deyil, onun bizə yanaşmasıdır, bizə münasibətidir. İşi könül xoşluğu ilə eləməsidir. Belə işçini heç kəs saxlamaz ki, desin, məsələn, yenə də nə deyirsən, falan, amma getsin eləsin işi. O işçi insana zövq verməz ondan işləmək.
İnsanın məsələn ailənin içində həyat yoldaşı qabağına çay gətirə qoya, yemək gətirə qoya, amma narazı halda, qaşqabaqlı halda. Deyərsən sən Allah lazım deyil. Üzündə bir təbəssüm olsa, razılıq olsa 100 dənə nemətdən üstündür mənim üçün. Əgər insanlar arasında münasibət belədirsə, sizcə Allah üçün önəmli deyil ki, biz onun əmrlərini necə icra edirik? Allah üçün önəmli olan bizim halımız deyil, bizim əməlimizdir. Allaha etimad eləməyək, Allaha söykənməyək, ondan narazı halda. Sonra gələk deyənək azan vaxtı, Allahu Əkbər təcvidlə gözəl namaz qılaq. Nə qədər qiyməti var, nə qədər dəyər var Allah üçün. Sizcə o namazı Allah qəbul eləyər, xeyr, qəbul eləməz. Şəriət baxımından düz olsun, qiraətin düz olsun, rükusu yerində, səcdəsi yerində, amma namaz qəbul olunmaz. Çünki baxır görür ki, sən ondan narazı haldasan. 100 dənə ah, uf, çəkə-çəkə ona səcdə edirsən, ona ibadət edirsən. Mühüm olan Allah üçün bizim qəlbimizin hansı vəziyyətdə olmasıdır, nə halda olmasıdır. Allahdan razı ol, az ibadət elə Allah çox sayacaq. Görün, neynəyəcək sənin üçün. Görün, Allahlığına yaraşmayan sözü deyərdim ki, başına dolacaq, dolanacaq bəndəsini. Yəni, o qədər neymət yağdıracaq insana. İnsan belə yaşayır ki, Allah, mən sənə arxayınam, sənə söykənirəm, sənə inanıram. Bu məntiqlə yaşa gör, Allah səndən necə rəftar eləyir. Biz yolunu bilmirik bəndəliyim. Sonra da başımıza işlər gəlir, qalırıq belə. Biz yolunu bilmirik. Allahın xoşladığı qəlb aram və razı qəlbdir. Onu görmək istəyir. Yoxsa sənin namaz qılmağın, qılmamağın, oruç tutmağın, tutmamağın, bunların axı nəticəsi nə olmalıdır? Nəticəsi budur ki, insan Allahdan razı qəlbə malik olsun. Sən ona etimad eləməsən, ondan razı olmasan, bil ki, Allah səndən narazıdır. Ata ananın dili ilə danışsa, ata deyər, niyə görə bu qədər narahatsan, nə qədər istiraf çəkirsən, məyər mən ölmüşəm, ata bir gün əsəbləşər deyər bu sözü. Ki, məyər mən ölmüşəm, sən hər şeyə görə narahatsan, Allah da bəndəsinə deyir, mənim bəndəm, məyər mən yoxam, elə yaşayırsan ki, elə bil mən yoxam. Səninlə bəs kafirin fərqi nədir? O ki, açıq-aşkar deyir, mən yoxam, öz həyatını yaşayır. Sən ki, gündə 100 dəfə la ilahə illallah deyirsən, amma məntiqin elə bu məntiqdir ki, mən yoxam, başın üstündə yoxam. Bu la ilahə illallahın qiyməti, dəyəri nədir? Bu la ilahə illallah dil mərhələsindən o yana keçmir. Allaha inanmaq dildə la ilahə illallah demək deyil. İnanmağın birinci əlaməti budur ki, ona etimad edirsən. Doğrudan da sən varsan və qüdrət sənin əlindədir. Qalan şey hamısı oyundur. Hamısı oyundur. Oyun qurmusan, əsas məsələ budur ki, mən sənə etimad edeyim. Sənə inanım, sənə sığınım. Mən səni niyə yaratmışam? Sənə əziyyət vermək üçün yaratmışam. Və məyər mən sən Allahın giləyidir bu, giləyidir. Eşidə bilsək, bu sözləri bizə deyir ki, mən səni əziyyət üçün yaratmışam. Mən səni elə bilirsən ki, mən səni çox istəmirəm, mən səni sevmirəm. Vallah, adam cəhənnəmə, bax, bu qapıdan daxil olsa çox pisdir. Hansı qapıdan? Etimadsızlıq qapısından, inamsızlıq qapısından. İnsan Allahın onu sevdiyini qəbul eləməyə, Allaha bədgüman ola. Çox pisdir insan üçün. Qiyamətdə Allah deyəcək, mənə etimad eləmirdin, mənim səni sevdiyimə inanmamışdın, elə bilirdin səni sevmirəm, 100 günah eləsən bu haldan yaxşıdır. 100 günah eləsən bu haldan yaxşıdır. İnsan gərək aram olsun, Allah bizdən istəyir, aram ol, təbəssüm elə, üzün gülsün, etimad elə, mənə söykən. Niyə bu qədər istirab içindəsən? Mənim kimi Allahım var, arxanda dayanmışam. Və birdən də hansısa bəla sənə göndərirəmsə, yəqin bil ki, burada nəsə bir məsləhət var. Yoxsa mən bəndəmlə düşünüşməmişəm, nəsə böləcək bir şeyim yoxdur. Nəsə varsa, deməli, burada mənim üçün xeyir var. Allahın bizdən tələbi budur, istəyi budur. Qiyamət günündə mən bu hədisi demişəm. Deyir ki, insanı çəkərlər, günahlarını sayarlar. Deyər, bunu eləmirsən, bəli, bunu eləmirsən, bəli, bunu eləmirsən, bəli. Deyərlər, bunu aparın cəhənnəmə. Mələklər çəkə-çəkə apararlar cəhənnəmə. Hədis belə qeyd edilir. Buyurur ki, bu gedə-gedə dayanar, arxaya baxar. Yenə apararlar, yenə dayanar, arxaya baxar. Allahdan nida gələr, deyəsən, bəndəmin sözü var. Çaxlayın.
Tip baxar deyər ki, ilahi, heç inanmazdım ki, məni oda atasan. Mən bu zəndə deyildim sənin bağın. Allah deyər, onu azad bıraxın, onu bağışladın. Yəni, tələbi istəyi nədir? Eytimad elə mənə. Bir dənə eytimad, məlumdur ki, bu günahkar idi. Günahkar idi ki, əmr elədilər cəhənnəm aparsın. Günahkar idi, amma bir eytimad kifayətdir ki, ilahi, mən inanırdım ki, sən məni sevirsən. İnanmazdım ki, sevdiyi o da atasın. Neçə dəfə danışmışam bunu. Döyüşün qızğın vaxtı idi. Peyğəmbər zamanı idi. Ölürlər, öldürürlər, qırğın qiyamətdir. Bir ana bu həncamənin içində qaçır uşağını axtarır. Uşağı tapır, çəkilir bir kənara, kişilər görməyən bir yerə. Uşağına süd verir. Döyüşün qızğın vaxtında, oxlar, nizələr yağış altında. Peyğəmbər döyüş vaxtı da görür ki, möcüzə eləmək məqamıdır. Səhabələrinə deyir, o ananı görürsünüz. Necə balasını ağuşuna alıb, bütün təhlükələri gözünə alıb, ona süd verir. Nə qədər çox istəyir balasını. Deyirlər, ya Rasulallah, ana övladını çox istəyər. Deyir, o ana razıdır, övladını odun içinə atsın. Deyirlər, yox, qətiyyən mümkün deyil. Razı deyil. Ondan sonra Peyğəmbər Allahın bəndəsinə olan məhəbbəti bu ananın balasına olan məhəbbətindən qat-qat üstündür. Allah öz rəhmətinin, mən demişəm bu hədisi, 100 rəhmətinin 99-unu qiyamətə saxlayıb. Birini bu dünyada bütün kim ki kimi sevir dünyada, hamısı o bir rəhmətin faizləridir. Bütün anaların balalarına olan məhəbbəti 99-dan birinin hissələridir. Belə bir Allahın yaratdığı məxluq, insan, varlıq necə ola bilər ki, istirab içində yaşasın? Bəs bu Allah mənə bəlada göndərir axı. Axı sən bilmirsən ki, bu bəlanın içində nə qədər rəhmət var, başqa hansı səbəb olar ki, bu sıxıntını sənə göndərir? Bu sıxıntı sənə lazımdır. Bunu anlayarsa insan, o zaman razılıq halında yaşayar. İnsan Allahdan, Allahla əminamanlıqda yaşasın. Əmniyyətini Allahdan alsın gəlir. Gərək, körpələrə baxın, hamımız da az yaşda körpə olmuşuq da, birdən-birə bu yaşda olmamışıq ki. Elə adam hərdən yadına salır, elə bilirsən, dünən idi, qaçırdın, uşaq idi. Ümumiyyətlə, yaxşıdır ki, adam hərdən bir uşaqlı vaxtını yadına salsın, ki, çox göylə getməsin. Çox göylə getməsin. Bir alim deyir ki, minbərə çıxırdım bir meçiddə, qədim bir meçid idi. Hər dəfə gələndə o günü yadıma salırdım ki, bu mescidin həyətində qaçırdım. Qışqırırdılar üstümə ki, sakit ol. Hər dəfə yadıma salırdım ki, bilim ki, bax, bu olmuşam dünən. İndi çıxın minbərdən danışın, hamı deyir, hacı buyur, filan kəs buyur. Ya, keçmişimi yadımdan çıxartmayayım. Hamımız uşaq olmuşuq və uşaqların halına da fikir verin, necə böyüklərinə sığınırlar. Atasının əlindən tutur, gedir, biri gəlir, deyir, necəsən, yapışır atasının ayağını. Ata ana qucağını aldı, aramdı, sakit. Çünki qüdrət bilir onu. Elə, özlə psixologlar da deyir ki, uşağın nəzərində ata-anasının qüdrəti sonsuzdur. Ona görə Allah eləməsin ki, uşağın yanında ata aciz ola. Bu çox pis psixoloji zərbə vurur. Hansı uşaq görmüşsünüz ki, ruzu dərdi çəksin? Sabaha görəsən, nə yiyəcən? Arxayındır ki, çox fikirləşmir bu haqda. Ata var, ana var, onu hazırlayacaq. Böyəyəndən sonra Allah istəyir ki, bəndələr ondan belə münasibət qursun. Ata, ana mümkündür ruzu gətirə bilməyə, amma ruzun açarı Allahın əlindədir. Bütün neymətlərin açarı Allahın əlindədir.